Realdasız. Bəli, Sumqayıt şəhərində iki saylı regional asan xidməti artıq fəaliyyət göstərir. Fəaliyyətdə də qeyd edim ki, ötən gün cənab prezident buranın açılışında iştirak etmişdi və bu asan xidmət mərkəzi bir sıra texniki imkanlarla da təchiz edilib və bulvar ərazisində yerləşir. 4 mərtəbəli bir binadır və burada 325 dövlət və özəl müəssisələr tərəfindən xidmət göstərilir. Qeyd edim ki, Sumqayıt şəhərində bir saylı asan xidmət fəaliyyət göstərirdi və burada gün ərzində 3000-ə yaxın vətəndaşa xidmət edilirdi. Lakin artan tələbat çox idi və bu tələbatı nəzərə alaraq Sumqayıt şəhərində iki saylı regional asan xidməti də fəaliyyətə başladı. İstəyirəm bu Sumqayıtda olan iki saylı regional asan xidmətinin imkanları barədə daha ətraflı məlumatı bizə asan xidmətin mətbuat xidmətinin rəhbəri Elnur Niftəliyev çatdırsın. Xoş gördük. Salam, hər vaxtınız asan olsun. Mən də sizi iki saylı Sumqayıt regional asan xidmət mərkəzində salamlayıram. Xeyirli olsun, artıq fəaliyyət göstərir bugündən. İstəyirəm detallı məlumatları bizimlə bölüşəsiniz. Buyurun. Bəli, sizin də bildirdiyiniz kimi Sumqayıtda asan xidmət mərkəzi var idi, illərdir fəaliyyət göstərirdi. Daha dəqiq desək 2013-cü ildən fəaliyyət göstərirdi və Bakıda, Sumqayıtda, Gəncədə, iri şəhərlərimizdə vətəndaşların xidmətlərə artan tələbatı nəzərə alınaraq yeni asan xidmət mərkəzləri inşa olundu. Bakıda mərkəzlərimizin sayı 5 idi. Daha ikisinin inşa olunması ilə bu say 7-yə çatdırıldı. Gəncədə ilin əvvəlində ikinci asan xidmət mərkəzinin açılışı ilə ölkə başçısının iştirakı ilə gerçəkləşdi və Gəncədə də iki asan xidmət mərkəzi hazırda fəaliyyət göstərir və artıq ötən gündən iki saylı Sumqayıt regional asan xidmət mərkəzinin açılışı da gerçəkləşdi. Bununla da Sumqayıtda da vətəndaşlarımızın işlərini asan etməsi üçün müraciət edəcəyi artıq iki ünvan var və baxmayaraq ki, bugün açılıb, amma insanların böyük tələbatın olduğunu görürük həqiqətən. Doğrudur. Hətta səhər saatlarında bizim əməkdaşlar hələ işə başlamamışdan öncə də bunun şahidi olublar ki, kifayət qədər vətəndaşlarımız artıq ötən gün açılış mərasimini gördükdən sonra və bizim artıq mərkəzin bugündən fəaliyyətə başlayacağını bildikdən sonra məhz bu mərkəzə də elə səhər saatlarından müraciət edirlər. Mərkəzimizdə kifayət qədər vətəndaşlarımız var və müxtəlif sizin dediyiniz kimi 325 xidmətdən vətəndaşlarımız yararlana bilirlər. İstərdim burada bir sıra texniki imkanlar da var. Orada QR kodları da müşahidə edirik. Bəli. Bu imkanlar barədə bizə məlumat çatdırın. Bu mərkəzlərimizdə istəyirsə biz QR kodlardan birinə də yaxınlaşarıq. Mərkəzlərimizdə QR kodlar quraşdırılır. Bunlardan biri xidmətlərin asan həllidir. Bəli, xidmətlərin asan həllini ağıllı telefonları vasitəsilə oxudan vətəndaşlarımız asan xidmətdə göstərilən xidmətlər, tələb olunan sənədlərin siyahısı, rüsumlar, dövlət rüsumlarının məbləği və bu kimi informasiyaları elə o QR kod vasitəsilə oxuda bilirlər. Digər quraşdırdığımız, yerləşdirdiyimiz QR kodlardan biri Yaşad Fondunun fəaliyyətinə həsr olunub. Belə ki, həmin QR kodları oxutmaqla vətəndaşlarımız Yaşad Fondunun fəaliyyəti, Yaşad Fonduna ianə imkanları və digər məlumatları əldə edə bilərlər. Və yeri gəlmişkən məlumat bölməsindəki əməkdaşlarımızı görürük, digər əməkdaşlarımızı görürük. Burada 192 nəfər əməkdaş çalışacaq. Həm asan xidmət əməkdaşları, həm dövlət orqanlarının əməkdaşları ilə birlikdə və bizim ayrılmaz hissəmiz də könüllülərdir. Yəni biz indi könüllülər masasına doğru da yaxınlaşa bilərik. Belə ki, asan xidmət fəaliyyətə başlayandan könüllülük fəaliyyəti var və ölkə başçısının da dediyi kimi könüllülük hərəkat olaraq məhz asan xidmətdən başlayıb. Bu mərkəzimizdə 45 könüllü fəaliyyət göstərəcək. Biz hazırda ərzə masasında fəaliyyət göstərən könüllülərimizi görürük. Ərzə masasında könüllülərimiz vətəndaşların müxtəlif müraciətlərini qarşılayırlar, müxtəlif ərzələrini yazırlar və könüllülər həm də vətəndaş axınının təmin edirlər, vətəndaşlarımızı düzgün istiqamətləndirirlər. Bir sözlə, bu mərkəzimizdə də digər mərkəzlərimizdə olduğu kimi vətəndaşların işini asanlaşdırmaq üçün hər cür imkanlar yaradılıb. Hər birinizi dəvət edirəm. Gəlin, sizin də işləriniz asan olsun. Çox sağ olun. Təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, həqiqətən də ki, saylı Sumqayıt regional asan xidmət mərkəzi vətəndaşlarımızın işini həqiqətən də asanlaşdırıb, bunu sadəcə kadrlardan da müşahidə etmək kifayətdir. Hələlik isə çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Realda qalın. Ölkəmizdə